Sabahınız hayır olsun. Biz sizinle yeniden görüşe gelmişiz. Bugün haftanın sonuncu iş günüdür. Cümə günüdür. Hoş gelmişim. Cümemiz mübarek olsun. Olsun. Sabahınız hayır olsun. Dünən çoxlu məşq eləmişəm. Tural kimi pafızla yox, biraz böyle ucadan danışın. Gümrah. Gümrah, ama mənə elə yaraşmır. Mənə belə səhvəniz xeyir olsun, əziz tamaşaçılar. Biri ilə danışanda, biri birə danışa. Yəni, əsasən də mənim xoşuma gəlir AFAQ sponsor haqqında məlumat oxuyanda. Avtomatik olarak sesi değişir. Göz hastalıkları. Vaxtıdır düşünürüm ki hemen o göz hastalıkları cerrahi ameliyatı. Buyur zahmet olmasa onu de. Elə demə. Vay elə deyəmək. Diyersen. Bacararsan. Bacararsan. Mən her şeyi bacarıram. Turalçık. Yani. Aha. Göz hastalıkları. Ay Tural. İstersen ben okuyayım. Yox. Sen sesini okuyacağım. İcazə verərəm. Buyur. Mənim sesimi okuyabilirsin. Doğrudan. Göz xəstəlikləri lazer cərrahiyyə mərkəzində ən müasir lazer texnologiyalı eynələrinizə əlvida deyə bilərsiniz. Yaxşı, qoy mən. Eksimer lazer. Yaxşı. Eksimer lazer əməliyyatına uyğun olmayan, yüksək mənfi və müsbət nömrələri olan qalın eynəklərdən qurtulmaq istəyən 18 yaşdan yuxarı hər kəs. 18 yaş üstü. Ən yeni fakik ayol əməliyyatı ilə görmələrini bərpa eləyə bilər. Çəp gözlüyü əməliyyatlarında yaş məhdudiyyəti yoxdur. 1 yaşdan 70 yaşa qədər hər kəs Dr. Cahit Şahbazov ilə çəplikdən qurtula bilər. Əlaqə nömrəsi 050-523-6363, 050-805-1515. Ünvan Caspian International Hospital, Badamdar qəsəbəsi, 1-ci yaşayış massivi 31. Vəssalam. Vəssalam. Buyur, apa. Ya, hoşuma geldi. Hoşuma geldi. Ağlattın beni. Özümü ikinci ekizim yoktu ama seni gördüm. Görsen. Bu hele harasıdır. Saçlarımı sana vereceğim kaynak edin. Kayış eliyle. Ama senin kimi ben danışabilmirim. Böyle. Böyle. Bende. Yok bende zildi sende bende. Ha? Ha, sende bende. Mende zildi. Ama istesem bende olar. İstesem zildi olar. Ama bizim qonaqlarımız hem zildə biri zildə oxuyabilir, digeri isə bende danışabilir. Öz oyunuyla aktrisamız hamı inandırabilir. Öz ifasıyla ifaçımız hamını kövrəldə bilir, sevindirə bilir. Söhbət Respublikamızın əməkdar artistleri Vasif Məhrəmli ve Vəfa Zeynalovadan gelir. İlk növbədə Vasif Məhrəmlini dəvət eləmək istəyirik səhniyə. Sabahınız xeyir olsun. Sabahınız xeyir, hoş geldiniz. Sevən könlüm tək sənə mühtac, yarım sənsən bu dərdə əlac. Düşəndə yadıma o dəli qısqanc, sənli günlər üçün darıxıram mən. Düşəndə yadıma o dəli qısqanc, sənli günlər üçün darıxıram mən. Sənə qurban vermişəm, gəl öpüm yar gözlərini, bağışla yar bilməmişəm. Darıxıram sənsiz, yenə yadıma düşdüm. Hər gecə, hər akşam darıxıram sənsiz, darıxıram sənsiz, yenə yar yadıma düşdüm. Her gece her akşam darıxıram sensiz. Bir yoxuydu gece uyandım, hasretinle alovlandım. Sen de yandın, ben de yandım. Sen ne günler için darıxıram ben. Sen de yandın, ben de yandım. Sen ne günler için darıxıram ben.
səhər axşam darıxıram sənsiz, darıxıram sənsiz. Yenə yar yadıma düşdün, hər gecə hər axşam darıxıram sənsiz, darıxıram sənsiz. Yenə yadıma düşdün, hər gecə hər axşam darıxıram sənsiz, darıxıram sənsiz. Yenə yar yadıma düşdün, hər gecə hər axşam darıxıram sənsiz, hər gecə hər axşam darıxıram sənsiz, hər gecə hər axşam darıxıram sənsiz. Uzun Əməkdar Artisi Vasif Məhərəmli və Azərbaycan Respublikasının Əməkdar Artisi, sevimlimiz, dostumuz Vəfa Zeynalova. Bu alqışlarınız. Hoş gəlmişsiniz, sabah gətirirsiniz. Ay, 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 nə gözəl səhərinizə çıxılır. Harada yerəşirsiniz, siz ürəyiniz harada istəyirsiniz? Siz gəlin mənim yerimdə, Turalın yerində, harada istəyirsiniz? Biz afaqla gedə də bilərik. Sabahlarınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Yaxşıyıq, siz necəsiniz? Cümanız mübarək, bütün Azərbaycan xalqının cüması mübarək olsun. Çox sağ ol. Vəfa, yeni obrazda, qaynana obrazında özünü necə hiss edirsiniz? Əlaya, heç nə hiss eləmirəm, heç nə dəyişilməyib, belə deyim, ailəmiz biraz daha da böyüyüb, genişlənib. Artıq, genişlənib. Deməli, mən bir söz deyim. Deməli, bu yaxınlarda rəfiqəmlə bərabər evlərə baxırıq. Rəfiqəm ev almaq istəyir. Sizin binaya gəlmişəm, bilirəm. Mənim burada rəfiqəm yaşayır. Mən onlarda olmuşam, kim? Deyirəm, Vəfa Zeynalova. Vəfa Zeynalova bizim üstümüzdə yaşayır. Bəs niyə sən bizə gəlməmişsən? Nə bilim, rəfiqəmlə neydir? Rəfiqəm də mənim rəfiqəm olardı, gələrdiniz gərək. Can, yəni adını verirəm, istifadə edirəm. Mənim burada rəfiqəm yaşayır. Ona görə dedim, bizə biraz azərbaycanlılıq eləməliyik yayım. Mütləq şəkildə. Toy çox gözəl keçmişdi. Mən də o toyda iştirak eləmişdim. O qədər gözəl idi. Elə bir dəb, sən də oradaydın. Mən bir səni yə bir... Biz onda... Uzaq düşmüşdüz onda biraz. Sən o taydan, mən bu taydan. De o tay. Allah xoşbaxt eləsin. Bütün balalarımız Allah xoşbaxt eləsin. Amin Allah, amin. Maşallah, elə isti var idi o gün, elə isti var idi. O gün mənim... Vaskin də yadındadır. Amma yenə də bütün bunlara baxmayaraq, hamı da gəldi, hamı da iştirak elədi. Yəni, o doğrudan da sənə olan, ailənə olan sevgidən irəli gəlir. Çox sağ ol. Təbii ki, o hamımızın borcumuzdur. Vəfa xanım, mən də dəvət eləmişdim. Amma müəyyən səbəblərdən, kəmin gün iş günü olduğu üçün, yəni mənim də işim vardı deyə gələ bilmədim. Amma ürəyim oradaydı. Əslində, düzdür, Vasif, çox sağ olsun. Mən bir qədər toy yiyə, siz bilirsiniz də həmşə. Həyəcan falan. Həyəcan, yəni... O qədər insanlar məndən küstülər, bilirsiniz ki, indi məhdudiyyət var, hər kəsi çağıra bilmirdim. Amma bəzi qonaqlarıma, hətta dostlarıma demişdim, dostlarımı çağırır. Çox normal bir şey. Mənə də məsələn, belə Vəfa xanımın yaxın dostu zəng elədi ki, Vəfa dəvəti, mən elə şeydən incinmirəm. Yəni, dostu normal bir şeydir. Biz bilirik, axı, biz nə qədər doyur, bunu bilsə necə, kim küsə bilər, biraz uzaq-uzaq bizim işimizdən, yəni xəbərdar olmayan insan ki, insan başı qarışıqdır, ora qaçır, bura qaçır, sən belə kənarda... Məyyən zamanlarda, məsələn, doğrudan da insan diqqətsizdə, mən də hər kəsi salamlayıram, qoy biz hamını sabah xeyr olsun. İşimiz İnsan zaman-zaman biraz da yaşa dolduqca, biraz yaş üstə yaş gəldikcə diqqət istəyir, məsələn, istər verilişlər olsun. Bax, belə götürək sizin, məsələn, bu verilişi. Mən Afaxam gəldikdən sonra, Tural, ilk dəfədir ki, iştirak edirəm, amma demək olar ki, artıq bir 50-ci dəfədir ki, dəvət edirsiniz. Mən müəyyən səbəblərdən gələ bilmirəm, ona görə təşəkkür edirəm. Və məsələn, Afax xanımın şəxsən zəng eləməsi, dəvət eləməsi, bu diqqətdir artıq, bilirsiniz mi? Çox önəmli bir şeydir. Yəni, insan diqqətsir, amma mən toy adam olduğum üçün, Mənim sənət dostlarımla bir yerdə birazdan təqdim edəcəm. Biz artıq bu işin içində olduğumuz üçün biz belə şeylərdən inciməməliyik. Çünki
doğrudan da toy sahibinde bir həyəcan olur. Bəli. Hatta saat 10'dur, 11'dir, deyirəm həyəcan bitti mi her hansı bir toy sahibine? Deyir, yox, öyle bitmiyor, hələ bitmiyor. Aha. Sonra olur ki, məsələn, mənə zəng edirlər ki, dünən mən yuxudaydım, necə oldu, necə keçdi? Məsələn, belə şeyler de var. Bəli, ona göre de vəfanı bu barədə qınamaq olmaz. Sağ əl olsun hamımızın başımıza. Amin. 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 Sənin balavın başına. İki dənədir sənin. Mənim başıma, kim mənim balamı doyursun? Mənim balamı başıma. Mənim başıma. Sənin başın. Görüşa. Ay vay. Mənim başıma olsun ki balamı doyursun. Sonra deyirsən ki, niyə danışmırsın? Hadi bir gözləyirəm, görüm. Düz deyirsən, ay vay. Hadisələr necə cərəyan eləyəcək ondan sonra. Ya Vasif, doğrudan evlənmək istəyirsən. İnşallah, hey inşallah. Ay, balam. Mənim başıma olsun şey ki, balamın toyu olsun. Başa düşmədin sən yenə. Yaxşı. Az önce cümle deyək. Ayrılmamışam. Ayrılmamışam deyəsən. Mən elə bildim, evlənmək istəyirəm. Mənə bak, o da olar. O da olar. Bak, imkanım olsa deyə sən burada. Vasif, can ağrımasın. Çox yaxşı fikir verirsən. İdmanla tez-tez məşğul olursan. Tez-tez yox, mütəmadi. Mütəmadi. Tez-tez başqa şeydir. Və bəzi insanlar var ki, sənin heç Vasif Məhrəmli kimi yox, Vasif idmanist kimi tanıyor. İdmanist. İdmanist təzə sözdür. De, de, de. Əməlli başlı idmana başlamışsan. Bu idmana sevgi yaşla bağlıdır tədricən. Çünki bu yaxınlarda bir dostumla söhbət edirdim. O da deyir ki, artıq biraz yaşa dolduqca idmana daha çox meyilli oluram. Yox, mən belə deyim. Deməli, mən 3-cü sinifdən Qazax şəhər musiqi məktəbinə, tar sinifinə getmişəm. Tarı bitirmişəm. 4-cü sinifdən artıq mən eyni zamanda həm də güləşlə məşğul olurdum və 6-cı, 7-ci sinifdən artıq həm də futbolla məşğul oldum. Bir də o vaxtı pionerlər evi vardı, orada da fəaliyyət ansambli vardı. Buradan Elxan müəllimi salamlayıram, Allah ona can sağlığı versin. Çünki musiqinin təməlini yəni məndə Elxan müəllim tərəfindən qoyulub və nə öyrənmişəm o vaxtı ondan öyrənmişəm. Mənim inanırsınız ki, vaxtım olmurdu. İndi gəlirəm, unutmuram sualı. Mən həftənin 1, 4 güləşə gedirdim, 2, 5 tara gedirdim, 3, 6 da pionerlər evinə gedirdim. Bir tək bazar günü boş idi məndə. Onda da səhər tezdən saat 11-dən gecə saat 11-ə qədər futbol oynayırdım. Yəni mən boş, amma dərsi də oxuyurdum. Yəni dərsdə də əlaçı idim. Yəni o vaxtdan idmanın bir təməli var. Sonralar təbii ki, zaman-zaman vaxt olmadı, filan, əsgərlik xidmətində də məşğul olmuşam. Bir şey daha deyim. Heç vaxt deməmişəm bunu. Mən hərbi xidmətə getdikdən sonra, bir, iki ay, üç ay təxminən keçdikdən sonra mən başladım girlərlə məşğul olmağa. Ağırlıq deməyək, girlə. Və mən İjevsk şəhərində xidmət eləmişəm. Orada Uralsk vayonu okruq deyək də. Ural okruqunda öz çəkimdə birinci yerə çıxdım. Ural hərbi dairəsində birinci yerə çıxdım və birinci razryadam. Bu, Giravom sportu da. Birinci razryadam. Yəni, oradan, təbii ki, sonra indi zaman-zaman məşq eləmədiyimiz vaxtlar da olub. Amma inanız ki, insan xoşbəxtliyi zalda tapır və bütün streslərin hamısı, onu elə mən demirəm, onu bütün idmanistlər deyir, sənin dilindən desək, bütün streslərin hamısının o atılacaq yeri məhz idman zalıdır. Ona görə də mən buradan, bizim cənab prezident də gecə-gündüz tövsiyə edir bütün gənclərə ki, idmanla məşğul olun, idman edir. Mən də buradan o şuara qoşuluram və mən ələxsus gənclərə, son vaxtlar baxırsınız, bir qidalarda problemlər var, düzdürmü? Qidalar problem yaşadır, orqanizmda bir az deformasiya olur, özünün xəbərin olmur. Bir də baxırsan ki, orqanizm deformasiya olur. Ona görə də mütləq şəkildə bunların hamısının qarşısına alacaq bir şey varsa, o da idmandır. Vəfa, sənə idmanistka demək olar? Yəni, yarım. Yarı idmanistka. Nə ilə məşğul olursan? Əslində, belə deyim, ara-sıra çalışıram getməyə, vaxt tapıb getməyə idmana. Hərdən etiraf edim ki, təmbəllik də eləyirəm. O da var biraz. Birdən çox, belə deyim, başlayıram davamlı şəkildə idmanla məşğul olmağa. Birdən biraz ara verirəm, bəli. Aaa.
Çünki ay Vəfa, sən neyinsən orada elə? Hər dəfə idmana atan kimi kilo almağa başlayır insan. Aha. Amma davamlı şəkildə gedəndə təbii ki formada qalır. Mənim üz quruluşum da yumrudur deyə istər istəməz mən həmişə hər başı qardaşıq. Biz əslində sizi dəvət eləyəndə o prinsipi əsas tuturuq ki başı qardaşıq. Yumru girdesi ama yumru sifətlər simalı olan insanlar gec qoç alırlar. Həm də belə şey oldu, suyu şirin deyirlər de, suyu şirin olurlar. Suyunuz şirindir. Suyunuz şirindir. Çok sağ olun. Valla biz oxşur yavaş yavaş, yumrulaşır. Mən çalışıram əslində. Əlimdən gələn edirəm ki, mən... Bir qənlə başlayayım. Girdə sifət olur. Və bizim... Vasif, tək gəlməmsən, müzikçi dostlarımızdan gəlməsən... Ne ifa eləyəcəksən? Məni bu xalqa tanıdan və əminəm ki, sevdirən bir musiq olub, bir mahnı olub. Bugün, maşallah, kanallarımız da çoxdur və informasiya çox genişdir deyə. Bugün bir gecədə populyar olmaq çox çətin bir şeydir. Amma o xoşbəxtli quşu mənim başıma, mənim çinimə qonub. Mən bu axşam oxumuşam və səhər bütün Azərbaycanda mahnı da populyar olub. Özümün tam adımı bilməsəydilər də o vaxtı, amma ən azı bir deyirdilər ki, Bakılı qızı ifa eləyən oğlan. Hərdən beri göstərdim, Bakılı qız deyirdim, amma qız da öyrəm. Yəni onu ifa eləmişim. İstəyirəm Bakılı qızla başlayayım. Başlayaq. Musiqçilərimizi də salamlayırıq. Xoş gəlmişsiniz. Sizdən təqdim eləyə bilərsən musiqçiləri. İfa eləyim sonra. Yaxşı. Respublikamızın əməkdar artisti Vasif Məhərrəmli Bakılı qız mahnısını indi bizim üçün ifa edir. Bütün Bakılı qızlara ifa olunur, təltif olunur. Nə olunur? İthaf olunur. İthaf olunur. Yaraşıqsan bu şəhərə Bir bəzəksən göy pəzərə Nur saçırsan göyə yerə Nur saçırsan göyə yerə Sən bir günəş parla qulduz Bakılı qız Yaraşıqsan bu şəhərə Bəzəksən göy pəzərə Nur saçırsan göyə yerə Nur saçırsan göyə yerə Sən bir günəş parla qulduz Bakılı qız Sən gözümün qarasısan Ürəyimin parasısan Burada çox mu qalasısan Gedəy gəzə Qalma yalqız Bakılı qız, sən gözümün qarasısan, ürəyimin qarasısan, burada çox mu qalasısan. Gedəy gəzər, qalma yalqız, Bakılı qız, Bakılı, Bakılı, Bakılı qız, Bakılı, Bakılı, Bakılı qız. Düşər olma belə Vermə ömrü hədə yerə Oldum heyran qara tirə Oldum heyran qara tirə Üzmə məni Ayın safsız Bakılı qız Dəymə düşər olma belə Vermə ömrü hədə Ayın
Başlı biz sen gözümün karasısan, yüreğimin parasısan, burada şoklu galasısan. Gideyi gezer, kalma yalnız. Başlı biz sen gözümün karasısan, yüreğimin parasısan, burada şoklu galasısan. Gideyi gezer, kalma. Başlığınız başlığı, başlığı, başlığınız başlığı, başlığı, başlığınız. Başlığınız paytaktımın gözeli sen, öz eşkimin, öz mehdimin ezeli sen. Başlığınız paytaktımın gözeli sen, öz eşkimin, öz mehdimin ezeli sen. Suları yara yara bulutlara giden de sen. Sevirem seni ben başı kız, ağa gözü yaşar başını kız. Sevirem seni ben başı kız, ağa gözü yaşar başını kız. Sevirem seni ben başı kız, ağa gözü yaşar başını kız. Teşekkür, çok sağ ol Vasif, çok sağ ol. Ay Vasif, sen bilirdin ki Vefa da Bakılıdır. Mən hərifəm, bilirəm də hamısını ki. Ona görə üzvü çöndərim. Bəs nə? Sən bilirsən, bu qız olmasa da oğlandı, amma o da Bakılıdır. Biz tərəfindir. Yəni biz bölgələrə bölmürük, biz Azərbaycanlıyıq. Yəni, amma söhbət əgər mahnının sözlərindən getdisə, Bakılı qızdan getdisə, yəni ünvanı düşmüşdür. Amma belə bir şey deyim də. İstiqaməti. Amma belə bir şey deyim. Əgər hər hansı bir bölgəyə və bölgədən olan bir xanıma, qıza bu mahnı aid olsaydı, bu seçilərdir. Bütün Azərbaycanın, bütün Azərbaycanlıların döyünən ürəyi Bakı olduğu üçün, əgər Bakıdan söhbət gedirsə, Bakılı qızdan söhbət gedirsə, bu birbaşa bütün Azərbaycan xanımlarına yansıyır. Əlbəttə ki. Mən belə güman edirəm. Çünki bizim hamımızın evimiz, ocağımız və hamımızın, hətta məsələn, Lənkəranda, Qusarda, Qazaxda, Şəkidə, Şirvanda yaşayan hər kəsin döyünən bir ürəyi var, o şəhəri var ki, o da Bakı şəhəridir. Mən də əslən Bakılı olmasam da, amma Bakılıyam. Və bizim bütün regionlardan, bütün Azərbaycanda və eyni zamanda bütün dünyada tamaşaçıların baxdığı bir veriliş var, kənd həyatı verilişi var. Baxmısınız o verilişi? Bizim xəzərdə. Nə deyişim, gücüm o deyil. Ay, mən də sevirəm. Amma mən icazə verin, uşaqları təqdim edeyim. Ondan sonra, olarmı? Əlbəttə. Mənimlə 25 ildən artıq dostluq elədiyim, bax bu ekiz qardaşları, İlqar Vüqar. İlqar İlqar Vüqardan böyükdür deyə bir yarım saat. Yarım saat hətta. Bəli, yarım saat böyükdür. Mən birinci İlqar... Adəti üzrə saniyə dəqiqə bilirdim. Hətta mən sizə bir şey deyim. Amma çox gecikib, biri çox gecikib. Allaha and olsun, o böyüklüyü, o böyüklüyü həmişə Vüqar hiss elətdirir. Maşallah. Yəni, İlqar üçün Vüqar hiss elətdirir. Bunu mən 25 ildə mənim ailə dostlarımdır bu uşaqlar. Və bizim 25 ildən artıq dostluq edirik, zaman-zaman da proyektlərimiz olubdur. Amma bir 2 il bundan öncə, 3 il bundan öncə Qurtuluş günündən bağlı bir proyektimiz oldu. Sağ olsun, onlar tərəfindən gəldi. Çox müğənnilər ifa edir bu mahnını, bu əsəri. Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Yeni aranjmanda İlqar Vüqar qardaşları təqdim elədilər. Ondan sonra bizim işbirliyimiz yenidən başladı. Və violonçeldə mənim tələbə yoldaşım Nazim müəllimdir. Akordeonda daha doğrusu Rövşəndir. Tarda Emildir, kamançada Niyamətindir və nağarada da
Fərhaddır. Uşaqlar, çox sağ olun, çox minnətdarım. Səhər tezdən ki, əziyyət çəkib bura gəlmişsiniz, mən sizə minnətdarlığımı bildirirəm. Kollektiv adından, öz adından, Xəzər televiziyasının adından. Əlbəttə, təşəkkür edirik. Kənd həyatı. Xəzər televiziyasına sözləşmişkən, kənd həyatı verilişi var idi, bizdə yayımlanır. Dünən Instagramda, YouTube bizim bu kənd həyatı verilişinin görüntülərini paylaşıb və milyonlarla orada bəyənmələr var, like-lar var. Bu bizim hamımızın uğurudur. Hamımız sevə-sevə baxırıq kənd həyatı verilişinə. Bundan sonra da davam eləmək lazımdır. O bir gecədə popülərlaşdın dedin ha. Dedim, bugün oxudum, sabah popülər oldum. Bax, bizim nənəmiz nənə demək olar da, nənə. Qusarda yaşayırlar. Qusarda yaşayır, bəli. Mən özüm də dəfələrlə baxıram. Bir gecədə popülərlaşmasa da, amma bəlli bir vaxt keçdi, mədəniyyətimizi bizim, əlbəttə ki, aha, bak görürsə, bizim kulinariyamız da mədəniyyətimiz deməkdir. Azərbaycan kulinariyası nə qədər sevdirib ki, nə qədər sevdirib ki, bax, bu qədər baxış, bu qədər diqqəti cəlb edə bilib, aferin olsun. Bir nüansa toxunum, bir nüansa toxunum. Mən hər gün baxıram bu verilişə. Çünki mən saat 6-7 radələndə uyanıram. Açan kimi birbaşa... Səhər tezdən. Səhər tezdən, bəli. Onda mən belə başa düşüyorum ki, bizim verilişləri əzbər bilirsən. Mən hər gün baxıram sizin verilişə. Sonra da bütün yerə yatarım, amma sizin verilişə 100% baxıram. Maşallah, bu nadir haldır ki, belə müğənlərin içində səhər. Və bir şey daha, bir şey deyim. Orada çox önəmli bir məqam var. Ola bilsin, kimsə ona diqqət eləməsin, mahiyyətinə varmasın. Siz baxırsınız, hər dəfə orada ət pişir. Bəli. Bəli, əlbəttə ki. Kifayət qədər bir varlı bir ölkə olmasından xəbər verir. Hər dəfə ət pişir orada. O çox önəmli bir şeydir. Bəlkə də insanlar mahiyyətinə varmamışlar. Mənim sözümdən sonra mahiyyətinə varacaqlar ki, o çox önəmli bir şeydir. Hər dəfə kənd həyatında o xanım orada, kişi tarlada işləyir. O, bizim sənin dilindən deyəsək, o nənəmiz də, o anamız da orada yemək pişirir. Dünən də saca baxdım mən. Dünən saç pişirmişdilər. Bax, bax, saçıq Bilirsən ki, bizdə veriliş əsnasında bizdə müxtəlif imtihanlar olur. Məzəli bir mətin verəcəm, deyəcəm. Musiqiçilərimizdən dramatik bir mahnı istəyəcəm. Sən bunu dram şəkilində oxu. Mən bunu eləmək istəmirəm. Əminsən? Əminəm. Hər şey eləyirəm, bu yerini kəsib verərsiniz ayrıca, biz bölmüşək ki, Vəfa Zeynalova imtina elədi. Baxım, nədir o elə? İnanılsa, mənim də qəbərim yoxdur. Eliza Seycahanın sözləridir. Mən təxmin eləmişdim, ona görə də istəmirəm. Qazanım daşdı, kəfini yedim. Qapağın açdım, üzünü yedim. Yedim, yedim, dibini yedim. Qazıb-qazıb, deşdim dibini qazanın. Kəfkirim azıb, dibi deşik qazandan çıxdı havaya. Mən də baxdım, kəfkirdən deşik-deşik dünyaya. Qonaq olduq, həsrətini çəkdiyim röyaya. Buzlanmış şaxtadan beynim isti şorbadır. Köhnə saat kəfkiri çalırdı tamam. Təzə dərdin yaşları burnumdan daman. Günahları içimdə mən boğan adam, köhnə saat kəfkiri vur, vur, vur əqrəbi çalsın, çalsın, saniyələr səs salsın. Burnum axır, fürsət baxır, vaxt yetişir, kəfkir vurur, tamamı. Əqrəb çalır zamanı, səs düşəndə axanı çəkin, udun, silin, atın burnumuzdan pisləri. Burnunuzdan, bağışlayın. Köhnə saat kəfkiri görür hissləri, örtür bizləri. Mənə bir dənə Oscar verin də bunu. Axırda bir dənə söz demək lazımdır. Burnumdan... Mən özümə də maraqlı. Valla birinci dəfədir ya. Birinci dəfədə oxuyuram, əlmə alıram. Son sözü belə olmalıdır. Mən sizə bir şey deyim, mən sizə bir şey deyim, əslində bir məntiq var orada. Var, inanın ki, bəli, sadəcə onu bəlkə bilmirəm ya, Elza xanımın ağlında fikirdə nə isə. Elza xanım o bir-birinə sinonim sözləri çox istifadə edir, zaman-zaman ola bilər, yəni...
necə deyim, mənası olmasın. Amma o qazan deşildi, deşikdən baxdı, deşik dünyaya baxdım. Məsələn, bunlarda bir məntiq var. Məntiq məsələn, var, o sözlərdən, o sinonim sözlərdən və sözləri bir hallandırma, Allah rəhmət eləsin, bizim böyük sənətkarımız, böyük şairimiz Süleyman Rüstəmdən qalıb o. Bəli. Məsələn, o deyirdi, görməsəm də gül üzünü mən gözəlim, sən gözəllər gözəlindən də gözəlsən, gözəlim, bir sözlə. Və yaxud da o vaxt, məsələn, şahlar bəlkə də yadızdadır, Çapayev çapa-çapa, çap çaylardan çapayım, qopsun günəşim ayım, sən çap qoy biz də çapaq, çap gələcək günlərin əlindən sevinç qapaq deyə baxın, bu sözləri hallandırma Süleyman Rüstəmdən qalmadı bir şeydir. Orada da bir məntiq var. Var, var. Məncə bir məntiq var. Var, yəqin ki, o kəfkirdi, kəfdi, nə bilim, yəqin var da, bilmirəm, valla. Biz bu haqda daha ətraflı Ezi şey xanımın özündən soruşarıq. Doğrudan heç bir şey deyə bilmirəm. Mənim çox... onda sənə suallarım var. Gəl belə eləyək, Tural, bölüşək. Bir sual mən deyim Vəfaya, bir sual sən Vasifə. Amma bir şərtlə, düşünmədən tez, yəni uzatmadan cavabı, lakonik cavab verirsiniz. Belə eləyək, mən başlayıram. Ay Vəfa Zeynalova, vəfalısan? Çox. Bakılı qız olmasaydı Vasif Məhrəmli yenə bu yerdə olardı. Güman eləmirəm. Əvvəlki uşaqlıq yoxsa indiki məşhurluq? Uşaqlığım təbii ki. Möhrünü Bakılı qızdan vurdum. Bəs peçatı nə zaman vurmağı düşünürsən? Elə peçat möhür deməkdir. Mən də indi gördüm o sualı. Layiq olduğun yerdə sən? Mən fikirləşirəm ki, hə. Bir gün oxumaqdan yorulsan, hansı işlə məşğul olarsan idmandan başqa? Bir gün yorulsam, inanmıram mən oxumaqdan yorulam. Amma bir gün yorulsam, görüləcək işlər kifayət qədərdir. Xingəl bişirəcək məncə. Xingəl yox, xəngəl. Hə, biz xingəl deyirik, mən də xingəl deyirik, sən də, hə, o da, biz xingəl deyirik. Yox, xingəl başqa şeydir, amma xəngəl o barışıdır. Telli borcaları da çağırım, gəl. Xingəl. Müğənni olsan, kimlə duet oxumaq istəyərdin, əgər olsaydın? Vasif yanımda deyilə, Vasif. Ansambul da buradadır. Aktör olsaydın, hansı obraz sənə daha yaxın olardı? Mafiozi yoxsa makler? Mafiozi yoxsa nə? Makler. Hə, makler, onların heç biri. Onların heç biri. Heç biri? Yox, nə mafiyoz olmaq istəyirəm, nə makler. Yox, aktorsansa, bax, Vəfa təsdiqləyər ki, aktor məcburiyyət qarşısında olur. Mən Hollywood ulduzlarını çox sevirəm. Məsələn, birini deyim daha, Michael Douglas'ın filmlərində olmaq istəyərdim. Michael Douglas'ın makler obrazları heç biri yoxdur, amma... Kirk Douglas'ın var idi o. Var idi. Spartak. Buyur. Gözəliyin başına bəla olub. Çox. Məncə də. Pulun çoxdur, yoxsa şöhrətin? Pul qaldı ki. Pandemiya hamısı getdi. Şöhrətim də çox şükürlər olsun Rəbbimə kifayət qədər. Plastik əməliyyat eləmişsən, eləyib keçən dəfə şorumda dedib, bir dənə eləyib, onu da dedib. Eləmişəm və lazım gəlsə eləyəcəm də. Deyib, yəni bu haqda danışıb. Lazım olsa eləyəcəm. Qorxulu yuxularda kimi görürsən? Yuxularda kimi görürəm bilmirəm, amma qorxulu yuxular tez-tez görürəm. Doğrudan. Atılırsa, dik atılırsan yerindən. Kinolarda olur, hə? Məndə hərdən olur, hə? Elə momentlər olub, hə? Olur, hə? Hiç sevmədim. Bir də gözü belə bilmədən belə... Uçursun, yox, belə... Düşdün harasa. Yüksəklikdən düşürsən. Ays, olub, hə? Məndə də olub. Sən də olub, Tural. Bacı qardaşıq, biz deyəcək. Onun elmi anlamı da var. Ki, yuxuya gedəndə bütün əzələlər boşalır, beyin düşünür ki, o ölür. Ona görə signal verir ki, qalxın ayağa. Oyan, sən ölməmsin. Yəni, bu hamı da baş verir. Elə yaxşı yuxu yoxursunuz, Tural bəy. Bəs uçanda nə olar? Mən tez-tez uçuram yuxuda ona görə. Qızlarını döymüzək ya dizlərini? Yox, dizlərimi çox döyməmişəm, amma qızların döyməyinin əleyhinə olmuşam, arada çimdi eləmişəm. Biz şiddətə yox deyirik. Yox deyirik. Amma çimdi lazımdır. Mümkün deyil. Əlbəttə, düzdür, düzdür. Göz, qaş, ay qız, ay nə bilir. Mənim anam bizə həmişə belə eləyirdi. Bir hara gedirdik, göz, qaşla biz danışırdıq. Olmaz. Mən də mama təsdir də. Çox göz alanam var. Buradan salam deyirəm mamanı. Təşəkkürüm, tə anaları salam. Dünyada bir neçə tərbiyə metodu var. Yapon metodu var, Amerikan metodu var və mama qurban metodu var. Sən hansı ilə tərbiyələndirmişsə uşaqlar? Mama qurban. Daha çox mama qurban. Okey, Vasif, qolvun gücünü güvənirsən yoxsa səsinin?
yer var, qola gücəmək lazımdır. Lazımdır. Elə yer var səsə. Bəs, amma bəs biz şiddətə yox deyirik. Yox, yox, şiddətə yox deyirik. O başqa şeydir şiddət. Amma zaman-zaman qarşılaşdığımız situasiyalar olur. Sadəcə bu gün artıq bizim yaşımızın o vaxtı deyil ki, kimləsə bir tüklər demiş, kavga eləyək. Amma sənin o danışığın var, o taktikan var, o daha güclüdür. Niyə dedim bunu? Bilərək deyirəm. Çünki Ədalət Şükürovla bu yaxınlarda bir dostlarla bərabər əyləşmişdi. Elə bir şey mənə danışdı ki, dedi ki, Vasif orada elə bir şey elədi ki, o insanlar yandı. Hər şey sakitləşdi. Hansı ki, aləm dağlarıdır. Bax, indi bizi niyə intizarda saxlayırsan? Danışmayacaqsansa nə olub orada? İndi, yəni onun o danışığı siyasəti var, abba. O da güclüdür. O da güclüdür, ona görə deyirəm. Həyatın filmi olsa adı nə olardı, Qafur? Vəfasızlar. Həyatın olsa vəfasızlar. Yox, vəfasızlar olmazdı. Həyatı çox sevirəm. Həyatı çox sevirəm. Adı belə olardı. Vasif, bəs sənin həyatın mahnı olsaydı, nəqarətində hansı sözlər olardı? Nəqarət. Səhər üçün çox fəlsəfi suallar veririk biz. Çox fəlsəfi. İnsan yuxudan oyanan kimi biraz beyin yavaş-yavaş başlayır yuxuda düşməyə. Belə dərin bir fəlsəfə də yoxdur. Həyatın mahnı olsaydı, mən sizi sevirəm. Yəni, çünki nəyə görə deyirəm, açıqlamasını verim. Çünki bizləri bu yerə gətirən xalq olub, bu millət olub. Təbii ki, dövlətimiz olub, dövlətimizin qayğısı, diqqəti. Ona görə də bütövlükdə səni sevən və səni sevməyənlərin hər birini sevməlisən. İki həyat sevər qonağımız bizim burada, studiyamızda. Aktris olmağa peşman olmasan? Heç vaxt. Peşmanlıqdan söz düşmüşkən, son peşmanlıq fayda vermir deyib və kimin üzrünü qəbul etməmsən? Kimin üzrünü qəbul edəm? Kimsə qəbul edəməmsən ki, gecdir. Əslində, üzr qəbul edənəm, amma məsələn, xəyanəti, nankorluğu, riyakarlığı, yəni riyakarlıq edən insanları heç vaxt üzrünü qəbul edəmərəm. Heç bir vaxt elə bir şey ola bilməz. Amma bağışlamaq təbii ki, Allaha məxsusdur. Biz də çalışmalıyıq bağışlamaq. Hərdən insanlar, yəni biz etalonuq mu? Yox, deyilik etalon. Yəni, biz sözləri deyirik, amma zaman-zaman əməl eləmədiyimiz vaxtlar da olur. Buyur, Afur. Efirlərdə səni qanı etməyən nədir, ay, Afur? Mən nə səni qanı et? Bilirəm ki, sən hər verilişə getmirsən. Bizim redaktor... Üzür istəyirəm. Deməli, redaktorumu söyləyir ki, ayda vəfanə danışdıq, o qədər götür qoy elədin. Sonra deyir ki, mən hər efirə getmirəm. Biraz tərəddüd elədin, amma yenidə gəldin. Təşəkkür edirik. Çox sağ olun. Əslində, belə deyim də, efirə getməyi sevmirəm məsələsi deyil. Sadəcə, mən xoşlayıram tamaşaçı qarşısına işlə çıxım. Son zamanlar, belə deyim, işsizlikdir deyə, yəni, nədən danışım deyə sualı mənə həmişə intizarda qoyur ki, mən orada nə danışacam, neyəcəm deyə, heç bir yeni işim yoxdur, təqdim eləyə bilmirəm deyə mən efirə getmirəm. Və təbii ki, seçiciyəm, onu deyirəm, seçiciyəm, özümü görmədiyim yerdə olmaq istəmirəm. Mən deyəmmi, niyə getmirəm? Bəli. Yəni, mən artıq bəlkə də 6-7 aydır, bəlkə də biraz çoxdur. Yox, müharibədən sonra. Mən heç efirlərə çıxmamışam. Bir həftədir, son bir həftədir ki, belə efirlərdə görsənirəm. O da canlı da olmamışam, dünən oldum, bir də bugün sizin verilişdəyəm. Tam açıq deyəcəm, belə açıqlaması ilə. Burada sizdə, televiziyada və aparıcılarda heç bir günah görmürəm. Siz öz missiyanızı yerinə yetirirsiniz, biz də gəlirik, öz missiyamızı yerinə yetiririk. Bəzi saytlar var ki, bir manşet qoyurlar və nəticədə insanlar da, hətta o günə bir şey rast gəldim, kimsə nəsə yazmışdı, unuttum belə, səbrim çatmadı, nə olub burada? Oxumur, yazır, səbrim çatmadı. Biz bu məqama toxunacaq reklamlardan sonra. Bizə kəlmə deyim onu, yəni və bir günah yerə
tənqid və təhqir ateşine tutulursan. Bu haqda mütləq danışacaq reklamlardan sonra, çünki mənim də deyəcək bir kəlməm var. Göz xəstəlikləri Lazer Cərrahiyyə Mərkəzində ən müasir lazer texnologiya ilə eynəklərinizə əlvida deyə bilərsiniz. Eksimer lazer əməliyyatına uyğun olmayan, yüksək mənfi və müsbət nömrəli olan, qalın eynəklərindən qurtulmaq istəyən 18 yaş üstü hər kəs ən yeni Fakik Ayol əməliyyatı ilə görmələrini bərpa edə bilər. Çəp gözlük əməliyyatlarında isə yaş məhdudiyyəti yoxdur. 1 yaşdan 70 yaşa qədər hər kəs doktor Cahit Şahbazovun köməkliyi ilə çəp gözlükdən qurtula bilər. Əlaqə nömrələri 055-123-63-63, 050-805-15-15. Ünvan Kaspian International Hospital, Patamdat qəsəbəsi 1-ci yaşayış massivi 1, 1-ci yaşayış massivi 31. Qısa reklamlardan sonra biz yenidən qayıdacaq bura, həmən o Vasifin məsələsinə aydınlığı gətirəcəyik. Buyurun. Və reklamlardan sonra biz səhər mərkəzində davam edirik. Bugün bizim qonaqlarımız Respublikamızın əməkdar artistləri Vasif Məhərrəmli və Vəfa Zeynalovadır. Eyni zamanda bugün həm də ölmə sənətkarımız Respublikamızın xalq artisti Elza xanım İbrahimovanın anım günüdür. Elza xanımın yaradıcılığına elə bir Azərbaycanlı yoxdur ki, tanış olmasın, onun mahlarını hamı eşidib. Vasif, bilirəm ki, sən də Elza xanımın mahlarını ifa eləmirsən və eləyirsən. Sözün əsr mənasında böyük hərflərlə yazılan bir bəstəkar. Yəni, musiqiləri, bəstələri yerə göyə sığmayan bir bəstəkardır. Elza xanımı mənə düşməz, yəni mən onun haqqında danışım ümumiyyətcə. Çünki biz çox aşağıda qalar. Nə qədər mən danışsam da onun haqqında, nə qədər böyük sözlər desəm yenə də sallanıb aşağıda qalacaq. Ona görə kifayət qədər böyük sənətkarlar, başda Arif müəllim, Allah rəhmət eləsin, Məlikov olmaqla, böyük sənətkarlar onun haqqında kifayət qədər və onun bəstələri və onun fitri istedadı haqqında sözlər deyiblər. Mən sadəcə, mən də Allah rəhmət eləsin deyirəm, ondan bir mahnı ifa eləyərdim. Böyük məmuniyyətlə, böyük məmuniyyətlə səhnəyə dəvət eləyə Vasif Məhərrəmlini və eşidək həmən o mahnını. Dünyamı qovuşar, dünyamı qovuşar, sevinç dolu yüz dünya.
gün olar, gündüz olar, gündüz olar. Şefek yer düz dünya, bir dünya mı kavuşar? Dünya mı kavuşar? Sevinç dolu yüz dünya. Vasif Məhərrəmli, çox sağ olsun. Gözəl ifa. Vəfa, deyirsən ki, xoşlayıram, gəlim və gördüyüm işlər haqqında danışım. Bəli. İş olmayanda danışmağa söz tapmıram. Bu pandemiya artıq yavaş-yavaş məhdudiyyətlər aradan qalxır. Nə gözləyək? Mən özümdə deyir, bu dəqiqə gözləmə rejimindəyəm. Çünki bizim sənət elə bir sənətdir ki, hər zaman rejissor tərəfindən təklif gözləyirik. Yəni, mənə uyğun bir təklif olsa, məni qanə eləyən bir təklif olsa, mən o işin içində varam və belə deyim, o vicdanla orada iştirak eləməyə hazıram. Çünki heç vaxt tamaşaçını aldatmaq olmaz. Mənə elə gəlir ki, o qədər düzgün şəkildə çatdırmalıyam ki, özüm razı qalmayanda sanki həmin gecə yata bilmirəm. Elə bilirəm ki, mən nəsə düz iş görmədim, mən öz sənətimə xəyanət elədim. Ona görə normal bir təklif olsa, normal dedikdə nəyi deyirəm, senari məni qanə eləsə, ətrafımdakı qrupa məni qanə eləsə, tərəf müqabili məni qanə eləsə, profesional bir iş istəyirəm və çox gözləyirəm bunu, etiraf eləyirəm ki, çoxdan da ürəyim istəyən bir işin içində olmadığıma görə o işə mən acam, doğrudan da işləmək istəyirəm. Düzgün kollektivdə, profesional kollektivdə işləmək istəyirəm. Amma bütün bunlara baxmayaraq, bağışlafı sözü gəlsirəm, mən teatrda tamaşalarım var və canlı ünsiyyətdəyəm. Tamaşaçılarla düzdür, müəyyən xəstəliklərə görə ara sıra biz biraz uzaqlaşırıq teatrdan, amma yenidən qayıdırıq, yəni tamaşalarımız gedir hələ də. Belə deyim, yeri düşmüşkən bütün tamaşaçıları da dəvət edirəm. Akademik Milli Dram Teatrına gəlib canlı ünsiyyətdə olsunlar, tamaşa izləsinlər. Çox dincələcəksiniz, mənəvi qıda alacaqsınız. Vəfa dedi, acam, mən həmişə belə pis çıxmasın, pis səslənməsin, onu mən başqa cür sözlə ifadə edə bilmirəm. Belə işinin peşəkarlarını görəndə... Mən, yəni, qarşıda olan, məsəl üçün, əgər aktrisadır, əlbəttə ki, rejissora deyirəm, əgər aparıcıdırsa, məsəl üçün, redaktora deyirəm, bilmirəm də, yəni, hərə öz tərəfinə, yönünə yönəldirəm ki, istifadə elə də bundan. Bax, istifadə elə də, sonra deyəcəksən, yoxdur, ay, nə bilim, bacarmır, ay, nə bilim, istifadə elə də, bəs nəyi gözləyirsən, niyə başqa... Nə oynamırsınız, hə? Sən necə, elə yanıram, doğrudan da ki, yəni, bu kadrdır da, yor bunu, istifadə elə, bacarmadığını, əgər bu, bura qədər bacarırsa, bunun artığını da eləyə bilər. Elə heç kimin eləmədiyini, elə heç kimin bacarmadığını çıxart, çıxart. İndi gənclər var, çox belə deyim, maraqlı gənclər var, idealı ideyaları var. İnanıram ki, maraqlı işlər ortaya çıxartacaqlar inşallah. Seriallardan razısan indiki seriallardan? Açığını deyim, bunun iki tərəfi var. Mən desəm, yox, bir mənalı hamı mənimlə razılaşacaq. Tamaşaçını nəzərdə tuturam, yox. Bu görüntü, bu ümumiyyətlə hər tərəfli. Amma desəm ki, razıyam, nəydən razıyam? O uşaqların gördüyü işdən razıyam. O əkib ki, orada işləyir. O komanda ki, o işləri görürlər və çox xırda büdcələrə onlar bunu yaradırlar. Oraya gəlmək istəyirdim mən, Vəfan sözündən sonra. Çox, çox, çox böyük işlər görürlər. Mən sizə deyim. Çünki bugün bizim serial bazarını bir gözlən keçirsək, görərik ki, acınacaqlı xaldı. Nəyə görə? Keyfiyyətdən narazıdırlar, amma bilmirlər ki, onlar hansı əziyyətlərlə onu efirə verirlər. Valla, onlara hələ, belə deyim ki, alqış düşür. Balaca bir əlavə edeyim mi? Bəli. Mən də ara sıra baxıram və aktorların işinə, onların o obrazı yaratmaqlarına heyranam. Amma, baxın, Türkiyə seriallarına.
Türk serialları demirəm, o sözdəm, Türkiyə serialları. Çünki orada maddiyatla aktorluq sənəti paralel gedir. Bizdə problem görüntüdədir. Görüntü aktorun o potensialını üzə çıxartmağına imkan vermir. Aktorların hamısının vəfa düzdür, potensialı var. Amma o onunla bərabər bir vizual bir görüntü, virtual bir görüntü olmalıdır. Sən evə baxıb xoşlanmalısan. Sən hər hansı bir oturduğu bir ocağa baxıb xoşlanmalısan. Görüntülər mütləqdir. Buna da maddi dəstək lazımdır. Necə ki, bu işdə sponsorlar əmələ gəlməyəcəklər, o bir çətin olacaq. Amma mən tam razıyam ki, şahların haqqını yemək olmaz. Vasif deyir ki, belə deyim də, sponsorlar falan Türkiyə ilə müqayisə elədi. Biz çox vaxt tamaşaçı da Türkiyə ilə və yaxud Rusiya ilə bizi müqayisə eləyirlər. Bu düzgün deyil. Çünki nüfus baxımından onlar çox böyük ölkələrdir. Ona görə də orada... Nüfus deyəndə, yəni əhali sayını. Əhali, ona görə də, belə deyim, orada sponsorlar da çoxdur, ona görə orada biznesmenlər də çoxdur. Bazar böyükdür, bazar. Onlar bütün öz reklamlarını yerləşdirmək üçün seriallara müraciət edirlər. İnşallah ki, bizdə də belə olar yavaş-yavaş. İnşallah. Vasif, biz reklama çıxmamışdan əvvəl fikir söylədin ki, düzgün yazmırlar saytlar və müsahibənin birində demisən ki, mən kifayət qədər yaxşı adamam, insanlara əl tuturam, xeyriyyəçiyim. Bu haqda yazmırlar, sual verirlər ki, İç saxlayırsan, yoxsa pişik? Bilmirəm, nə var da demişəm onu, yəqin bir... Ola bilər demişəm, amma... Yəni, bu narazıçılıq nə ilə bağlıdır? Bax, narazıçılıq bilirsiniz necədir. Yenə də burada mən zaman-zaman, yəni verilişlərə çıxmamağımın, televiziyalarda görsənməməyimin bu dediyim obyektiv və subyektiv tərəfləri var. Dediyim kimi, oturdum, əvvəlcə fikirləşdim ki, bəlkə televiziyada da günah. Sonra gördüm ki, televiziyada heç bir günah yoxdur. Televiziya öz missiyasını yerinə yetirir. Bizi dəvət edir, sağ olsunlar. Biz gəldik bu verişdə, səhər mərkəzində iştirak edirik. Buradan hər hansı bir sözdən bir manşet düzəldim. Bütün saytlar özlərinə, patpişik, nə deyirlər, şey... Follower, təqibçi. Hə, bu izləyiciləri, izləyici toplamaq üçün... Bax, siz nə deyirsiniz bu işə və insanlar da dediyim kimi mahiyyətinə varmadan orada bir 15 cümlədən ibarət bir tekst olsa onu oxumağa hövsələ çatmır, səbir çatmır. Amma burada da yenə də mən insanları qınamıram. Çünki həyat bu dəqiqə çox, pandemiyadan sonra çox biraz yox, daha çox. Acınacaqlı olub, çətin olub daha doğrusu. Çörək qazanmaq, əlaxsusda kişilər üçün çətindir deyə, ailəni dolandırmaq, keçindirmək çətindir deyə insanların hövsələsi yoxdur. Amma bu şeylərdə biraz diqqətli olmaq lazımdır. Və bir günah yerə, bəyək dediyim, bir də təkrar edəm, səni top ateşinə tuturlar. Tənqid və tənqidə mən razıyam. Tənqid eləsinlər. Konstruktiv tənqiddən söhbət gedirsə, mən razıyam. Konstruktiv tənqiddən. Bəl, söhbət konstruktiv tənqiddən gedir. Əgər və məsələn, hərdən elə zaman olur ki, mən o qədər danışa-danışa, Tural, bir fikrim oradadır. Ki, mən nə deyim ki, orada yenə mən... Təsir doğrayıb çıxarmasınlar onu. İnanırsınız. Əslində, hamısı da elə deyil, hamısı elə deyil. Aralarında bizim dostlarımız da var. Mən dövlətimizdən çox razıyam ki, son vaxtlar bu mediyayla bağlı müəyyən qanunları qəbul elədilər. Çox razıyam mən dövlətimizdən. Allah dövlətimizi qorusun ki, bəlkə bu işlərin qarşısını alacaq. İnsanlarda bir qıcıq var. Bilirsiniz necədir? Məni tanımayan adamın mənə qıcığı var. Oturub hər hansı birində, rayon adı çəkməyəcəm, hər hansı bir rayonun bir kəndində oturub, deyir ki, vəfə ondan soruşur ki, bəs vasıf o deyir, mən ondan zəhləməyədim. Məsələn, bəq, xoşum gəlmək. Mən sənə neynəmişəm, qurban olun sənə, mən neynəmişəm axı sənə. Deyirəm ki, mənim bunun oxumağından xoşum gəlmir. Məsələn, bunun səsindən mən xoşum gəlmir. Amma sən mənim şəxsiyyətimə, ləyaqətimə niyə toxunacaq söz deyirsən ki? Biz indi çalışırıq ki, baxıram, vəfada, inanız ki, biz hamımız dördümüz də burada. Əminəm ki, danışa-danışa oranı düşünürük ki, biz ağzımızdan başqa bir kəlmə çıxartmayaq ki. İstənilən halda hər bir adamın içində daxili sensor olmalıdır ki, mən bu sözü istifadə edə bilərəm, işlədə bilərəm, yoxsa... Əgər onlar olmasa, mən zatən bizim... Allah şükür, daxilimizdə bir gömrüyümüz var. Hə, onu deyirəm. Düzdür, gömrüyümüz var. Əzizlər, şəkillər verirəm bura sizə. Bizim məşhurlarımızın şəkilləridir.
bir-bir adlarını desin Afaq. Kimlərin şəkillərini Mana Fahayev, Könül xanım Kərimova, Abbas Bağırov, Yaşar Yusuf, Xəyyam Nisanov, Şəbnəm Tovuzlu, Röya Ayxan, Sevda Yahyayeva, Nadir Qafarzadə, Gülay Zeynallı, Ədalət Şikirov, dostum Qoyanova. Günay Damla. Damla. Günay oxşu. Günay Damla. Damla, Aygün Kazımova. Aygün Kazımova və Aysel Əlizadə. Demək, bu insanların şəkilləri, bu məşhurların şəkilləri masanın üstündədir, siz onu görürsünüz. Müştərək qərar qəbul eləyərsiniz. Xahişimiz budur, Vasif və Vəfa. Misal üçün, o olan yer səhnədir. Sizcə, kim? Seçin. Səhnə Aygün Kazımova bir mənalı. Aygün Kazımova, yəni uzun illərdir ki, Aygün xanım hər zaman o şov dedikdə dərhal Aygün xanım. Vasif Razısan? O söz də zatən Aygünə məxsusdur. Bilirəm, elə ona görə soruşdum. Söz özü, yəni cümlə özü. Aygün Kazımova məxsusdur ki, mən gəl bura. Şəkli mən göstərmək istəyirəm sadəcə. Gəl bura. Müğənin adını deməyəcəm. Gəl bura. Mən deyim də Elaris. Elaris, yaxşı olsun. Elaris dedi ki, babalı mənim boynuma. Elaris, gəl mən olan yer səhnədir. Bura səhnədir. Aygün xanım da dedi, mən olan yer səhnədir. Aygün xanımla həll elədik. Növbəti, şov biznesin nömrə biri odur. Aygün xanım çıxandan sonra... Bir mənalı röyanı, yəni. Məncə də röyada. Amma qalsaydı, yenə də Aygünü seçərdiniz. Təbii ki. Mən düşünərəm ki, Aygün olar. İkisi də o dediklərimizə layiqdırlar. Aygünün, belə deyim də, illərini və Aygünün özünü mən deyərdim ki, Aygün hətta ruhunu da şov biznesə qurban verim. Bəli. Bəli, düşdüm. Tərzi... Gözəl söz dedin, ruhunu da. Tərzi əla, özü əla, amma oxumağı 3 nöqtə. Tərzi əla, oxumağı əla. 3 nöqtə nə olur ki, gülürsünüz? 3 nöqtə kimi adiyyatı var, deyəm. Tərzi əla, qoy mən də baxım da, mən özümə də maraqlıdır. Tərzi əla, özü əla, amma oxumağı... Məni qatmıyım bu işlərə. Aha. Məni bu işlərə qatmıyım. Nə oldu? Mən deyərdim ki, məncə Xəyyamdır. Çünki Xəyyam çox mənim yaxın dostumdur. Çox gözəl ürəyi var, tərzi var. Oxumağın, belə deyim də, hər kəs sevməyə bilər. Çünki Xəyyam elə bir müğənnidir ki, onu, belə deyim, səsini sevən də var, sevməyən də var. Yeri gəlmişkən... Vasif, sən heç nə danışmırsan. Mən tam qatılıram... Vəfə xanım dediklərlə, mən buraxmışam Vəfə xanıma bu işləri. Yeri gəlmişkən, bu yaxınlarda... Çətin işləri mənə buraxarsa, Vasif, bayaqda dil-dil ötürsən. 2-3 gün bundan əvvəl Xəyyam Nisanov 3-cü dəfə ata olub, təbrik edir, Allah saxlasın. Təbrik edirəm, mən də rastlarım. Mən sizdən gelib təbrik eləməmişəm, inşallah Xəyyam sənə təbrik edirəm. Maşallah, maşallah. Bu yahudilər ümumiyyətcə çox uşaqlı ailələri sevirlər. Xəyyam da onlardan biridir. Özü Xəyyamın atası da yahudidir, anası da yahudidir. Allah xoşbəxt eləsin evladını da, özünü də. Təbrik edirəm Xəyyam qadasın. Təbrik edirik Xəyyam. Bir mahnı ilə ulduz oldu. Kim? Bir mahnı ilə kim ulduz oldu aralarında? Aha, niyə? 100%. Düzdür, düz. Keçmə bizim məhlədən. Mən çıxdım, səhnədə oxudum Bakılı qızı. Klip çəkdirdim, kliplə çıxdım. Birbaşa efirə çıxdım. Amma mən bu oğlanı tanımırdım, artıq səsini işitirdim, mahnı məşhuruydu. Hətta biz elə tam 20 il oldu, biz əkizlərlə bir yerdə Qazaqa toya getmişdik. Ayaqları o qədər yüngül oldu ki, elə o son bir ilk və solo gedişimiz oldu Qazaqa. Kəkir, onu getməmişsən. Yox, Qazaqlılar gəlib burada toya elədilər, burada olduq. Amma Qazaqın özündə böyük bir möhtəşəm bir toya idi. Uşaqlar qoymazlar, yalanlaşırlar. Bakıların ayarı yəqin ağır oldu. Yox, ağır deyildi. Onlar sonra yavaş-yavaş burada başladılar da burada toylar eləməyə ona görə zarafat edirəm. Həm də oraya getmək biraz çətin olur. Biz orada toydaydıq və gəldilər mənə bir mahnı dedilər. Tam 20-21 il bundan qalır. 2000-ci illərə. 2000-ci illərə. Bir mahnı dedilər, mən bilmədim onu. Sonra oğlan məni çağırdı, maşında qulaq astırdı.
gördüm çox şirin bir tərzdir, üslubdur. Mən dedim tanımıram mən bu oğlanı və nəticədə sonra dost olduq. Bu Ədalət Şükürovdur. Bir mahnıyla üzünü görmədən bunları bu silsilədən ağaddaş alayıq. Aygüz keçmə bizim məhəllədən mənsin. Bu silsilədən Allah rəhmət eləsin Balaoğlan Əşrafovdur. Çünki Səyyad Əlizadə, bəli bəli onlar yox Bəyaz Gecələr referdə oldu. Hə, hə. Amma bir gecədə o da populyar oldu. Allah rəhmət eləsin Səyyada. Çox gözəl insan idi. Səyyad çox dəyərli insan idi. Və bunların o silsilədən və o tərzdən bax bu oğlanda Ədalət Şükürov. Ayqız keçmə bizim məhəllədən mahnısı ilə. Səsinə söz yoxdur, amma mahnı seçimi düzgün deyil. Ha, buyurun. Buyurun. Görsən. Səsinə söz yoxdur, amma mahnıları düzgün seçmir. Kim ola bilər yerdə qalan? Qoy mən deyim də yaxşı. Məncə Könül xanım olar da. Çünki gözəl səsi var. Mikrofon. Gözəl səsi var, amma belə deyim. Mən öz fikrimi söyləyirəm, amma mən bilmirəm, bəlkə yanıla bilərəm. Öz adımdan danışacağam. Könül Kərimova ancaq bir mahnısını mən çox-çox sevirəm. Var efirdə. Bir aləm var bu dünyada. Bir aləm var, bir aləm. Orada biraz var. Yadıma salmağa çalışıram mahnını. Vasif, sən seçimin kim idi bəs? Səsi yaxşı. Məsələn, mən deyərdim ki, dostum Manaf Ağayev, bilirsiniz ki, Manaf Ağayevlə də mən dostluyum. Məsələn, mən mahnı seçimini demirəm. Manaf Ağayevin kifayət qədər qaltanlı, zili, bəmi olan, ortası olan, səsinin rəngi olan bir müğənnidir. Məsələn, belə deyim, çox gözəl xanəndə olardı Manafdan. Mən belə düşünürəm. Yəni, çox gözəl xanəndə olardı. Qavalla, tarla, kəmanla çıxıb və o bugün ən öndə olan xanəndələrdən xanəndələrin sırasında ola biləcək bir səsi var. Bax, belə deyirəm. Və sonuncu sualı sizə verirəm. Bildi mahnını, Tural, bildi mahnını. Məni də gəl apar qurbanı. Məni də gəl apar qurbanı. Güzel daram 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 dam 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 dararam dam daray daram dam Məni də gəl apar qurbanım oğlum. Toylar kralı kimdir? Burada. Burada. Toylar kralı orada yoxdur. Toylar kralı burada yoxdur, buradadır. Oturub burada. Bəs salam. Yəni şəklini qoymamısınız, onu demək istəyir. O şəkili qoymamısınız, özü burada olduğuna görə. Fotosunu tapıb ekrana göstərə bilərsiniz ki, Vasif Məhərəmlini seçir, elə Vasif Məhərəmli oldu. Sənin seçir. Məncə Nadirdir. Nadir. Abbasla Nadirin arasında qalmışdı, məncə Nadirdir. Nadir ümumiyyətlə insanlarla ünsiyyətə tez girir deyə mənə elə gəlir Nadirdir. Və çox iddialı bir fikir səsləndi. Pandemiyanın yıxa bilmədiyi müğənni. O da burada qabanızda oturur. Xayş edirəm, Vasif Məhərəmlinin şəkilini böyüdən gələ, bax burdan asaq həmçə olsun göz qabağında. Film var idi, Mes Kombinat, 2 kilometr ya, kombinat kariyer. Qazandığını sənətənə xərcləyir. Mən. Mən. Vasif, mən. Qazandığını sənətənə xərcləyən bax bu qızdır. Şəbnəm Tovuzlu. Vallahi billahi. Yəni, elə bugün klip çəkdirir, sabah birində çəkdirir. Bilsin, yenisini çəkdirir. Daha bilsin, bilsin, yenisini çəkdirir. Məncə sevdadır. Sevda yaxşı. Yox, sevda zamanında eləyib bu şeyləri. Bugün sevda ən çox istədiyim müğənnilərdən biri mənim sevdadır. Məncə sevdadır. Mən görmüşəm, ona görə deyirəm bunu. Sevda Yəhnəyiv oldu Vəfanın seçimi. Və... Deməli, azaldılar. Azaldılar. Son sualdır bu, indi hal-hazırda. Yaşar Yusuf. Sənətə yaraşan sənətçi. Sənətə yaraşan sənətçi. Sənətə yaraşan. O şəkil kimindir? Gülay Zeynalı, Abbas Bağırov, Aysel Əlizadə, Yaşar Yusuf və Damla. Buyurun, seçin. Yəni, hamısı yaraşırlar. Şərtliyi götürsə ki, səhnə sevir... Boyu, buxunu olmağı məncə Yaşar Yusuf. Yaşar Yusuf. Mən də Abbası seçirəm. Yaşar Yusuf və Abbas Bağırov.
Outsider'lar kimlerdi bizde orada? Gülay Zeynalı, Aysel Elizade ve Damla. Bu bizim qonaqlarımızın fikriydi. Yani qonaqlarımızın fikriydi. 13 şəkil var idi, 10 nominasiya var idi və siz məhz belə paylaşdırdınız. Təşəkkür edirik fikrinizə görə. Çox sağ olun. Biz, Vasif, bir ifa xahiş eləmək istəyirik səndən. Bitiririk. Ama az bir qalın. Layihem var idi senin. Biraz önce söyledin, çok özür istedim. O layihə haqqında mənə elə gəlir ki, bir iki kəlmə desən, tamaşaçılara daha dolğun məlumat əldə edərlər. Biz o deməli, layihə bağlıyla. Bizim uzun illər dostluğumuzdan sonra əkizlərlə yenidən işbirliyinə başlamamızın yenə də təklif o tərəfdən gəldi. Yəni, sağ olsunlar. Məni gördülər, məni seçdilər. Və biz Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Bilirsiniz ki, bu böyük bir əsərdir. Və burada bəstəkar Kamal və yazar Baba Vəziroğlunun ortaya ərsiyə gətirdikləri bir əsərdir. Orada bilirsiniz, çox maraqlıdır. Müslüm Maqamayevdən ifa olunub proyörüşdə, yəni musiqidə. Sonra Sevil Aliyevanın balladasından istifadə olunur. Bunların hamısını, bu gənc oğlanlar həyata keçirdilər. Onu belə deyək, səslə ifa elədik biz. Artıq o proyektlər və o hissəsini, hansı ki Sevil Aliyevanın balladası ki var ana haqqında, orasını bizim böyük sənətkarımız, xalq artisti Gülyana xanım Məmmədova ilə ifa elədik və bu tövlükdə ilk olaraq Heydər xalqım deyəcək əsəri ilk olaraq biz tərəfdən duet şəkilində hazırlandı və bu ansambldə maşallah solistləri, biri mən qarşınızda əməkdar artist və xalq artistləri Gülyana xanım Məmmədova, Gülyas xanım Məmmədova və bu uşaqların böyük əməyi var. Onların da üstündə, mənim də üstümdə. Allah qorusun. Təşəkkür edirəm. Çox sağ olun. Və artıq sağollaşırıq ki, sonra ifaya keçək. Vasif, çox sağ ol ki, gəldin. Təşəkkür edirəm. Çox sağ ol. Musiqiçilərimizə təşəkkürümüz. Tamaşaçılarımıza xüsusi təşəkkürümüz ki, çox sağ olun ki, bizə baxdınız. Biz sizinlə həftənin birinci günü yenidən görüşək. Sağ olun, salamat qalın. Sağ olun, salamat qalın. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən, sən mənim söhbətim. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən, gözəl başım. Baxdıqca doymuram gözəlliyinlə, əzinəmə qədər sevimli sən sən. Hər yerdə, hər yanda deyəcəyəm. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən, sən mənim söhbətim. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən, gözəl başım. Bakı əziz şəhər, mehriban diyar, sinəngdə boyatdım, oldum bəxtiyar. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən, sən mənim söhbətim. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən, gözəl başım.